Xalq artistinin gəlinin vəziyyəti necədir? Məlumata keçməmişdən öncə kanala abunə olub videonu bəyənməyi unutmayın. Xalq artisti Mələk xanım Əyyubova gəlinin səhhəti ilə bağlı yayılan xəbərlərə münasibət bildirib. Millaz xəbər verir ki, məsələ ilə bağlı məlumat almaq üçün Oxu Azın əməkdaşı xalq artisti Mələk xanım Əyyubova ilə danışıb. Xatırladaq ki, ötən günlərdə Mələk xanım Əyyubovanın oğlu Cəfər Nəcəfov Instagram hesabında yoldaşının səhhəti ilə bağlı paylaşım edib. O, həyat yoldaşında böyrək çatışmazlığı yarandığını, həyatı təhlükəsi olduğunu deyib, heç bir təcili yardım qəbul etmədiyini vurğulayıb. Xalq artisti ailə problemləri ilə gündəmdə olmağı sevmədiyini dilə gətirib. Ümumiyyətlə, bir neçə gündür ki, bizi sevən dostlarımız, sənətmə hörmət edən insanlar çox narahat olublar. Əslində, bu, hər kəsin evində yaşana biləcək problemdir. Lakin sənət adamı olduğumuz üçün bu problemlər də işıqlanır. Hətta bəzən insanlar buna qıcıqlanırlar. Dilə gətirirlər ki, niyə müğənnilərin ailələrini işıqlandırırsınız? Demək lazımdır ki, bu insanlar ömürlərini sənətə fəda ediblər. Hər birinin ailəsində olan problemlər insanları narahat edir. Bu işlər baş verir. Mən 40 ildir ki, sənətdəyəm. Hər zaman gündəmdə olmuşam. Lakin heç bir problemimi bölüşməmişəm, yazmamışam, bildirməmişəm. Yalnız sevincimi bölüşə bilərəm. Xanəndə oğlunun şok vəziyyətdə paylaşım etdiyini söyləyib. Sadəcə oğlum şok vəziyyətdə idi. Gəlinimin iki böyrəyini birdən-birə sıradan çıxması onu bu vəziyyətə saldı. Gecə bizi heç bir xəstəxana qəbul etmədi. Çox ağır olduqlarını bilirdilər. Siz həkimsiz. Borcunuzdur ki, hər bir kəsə o yardımı edəsiniz. Onlar xəstəyə yaxın durmadılar. Bu nə dərəcə düzgündür? Oğlum o vəziyyətdə paylaşım edib. Tanınmış blogerdir. Tanınmış insan olduğu üçün sürətli şəkildə yayıldı. Hər kəs bildi. Mən kimsə narahat etmək istəməzdim. Şükürlər olsun ki, kritik vəziyyətdən çıxdıq. Artıq 70% öz sağlamlığına qovuşub. Yardım istəyən şəxs deyiləm. Bütün sənət dostlarım sağ olsunlar. Hər kəs mənəvi dəstəyini, doğmalığını nümayiş etdirdi. 4 gündür ki, stresdəyik. Heç kəs ilə kəlmə belə kəsməmişəm. Mələk xanım Əyyubova gəlinin hələ də reanimasiyada olduğunu əlavə edib. Hələ də reanimasiyadadır. 1-2 günə inşallah palataya köçürüləcək. Sonrakı prosesləri açıqlamaq istəmirəm. Allahın izni ilə yaxşı olacaq. Allah heç bir insanı darda qoymasın. Allah heç kəsə vaxtsız qıymasın. Hər kəsin balası salamat olsun. Həkim gələcəyi üçün bir qorxusu olmayacağını bildirdi. Heç bir övlad anasız atasız qalmasın. Onu dualar saxladı. Allah izin verərsə, onlar Allahım izin verdi ki, o bugün öz sağlığına qovuşdu. Yalnız zəng edənlərə deyirdim ki, dua edin. Göydə Allah, yerdə dualar onu qorudu. Qeyd edək ki, Mələk xanım Əyyubovanın Cəfər və Nicat adlarında iki oğlu, Nəzrin və Nərmin adlarında iki qızı var. Cəfər Nəcəfov ailəlidir, bir qız atasıdır.